Yaşadığımız zamanı Sabrabat rayon yaş nesil nümayəndəsi və müəlliminden Sabrabat rayonu hakkında məlumat öğrendik. Ölçe başçısı Cənab İlham Əliyevin sərəncamına əsasən Sabrabat rayonunda inkişaf sürətlə devam edir. Təhsil sayesinde böyük nailiyyətlər əldə edilir. Səməd Şahlaroğlu, Sabrabat'dan xüsusi reportaj, Bakı FM Az Radiosu. Sabrabat rayon ziyarlar cəmiyyətinin sədri, Yeni Azərbaycan Partiyası Sabrabat rayon təşkilatının idarə heyətinin üzvü, Kürkəndi kəndi ümumi orta məktəbinin biologiya müəllimi. Mən Sabirabad rayonunu haqqında gözəl təəssüratlarımı sizə bildirə bilərəm. Sabirabad rayonu qədim bir məkanda Kürlə Araz çayının qovuşduğu yerdə birləşir. O çaylar dost, düşmən ölkələrindən keçərək gəlib Sabirabadda bir-biri ilə qeyd və şərtsiz birləşir. Sabirabad rayonunun adamları çox zəhmətkeş adamlardır, əməksevər adamlardır. Həmişə bunlar istehsal etdiyi pambıqla, taxılla, heyvandarlıq məhsulları ilə Respublikamızda həmişə sayılıb seçiliblər. Təsadüfi deyil ki, ulu öndərimiz Allah ona qəni-qəni rəhmət eləsin, 15 dəfə Sabirabad rayonunda olub. Bütün zona müşavirələri, pambıqla bağlı olan müşavirələr Sabirabad rayonunda keçirilib. Onun adını daşıyan Mədəniyyət Sarayında yerləşib. Sabirabad eyni zamanda ənənəni davam edərək hörmətli prezidentimiz İlham Əliyev bir neçə dəfə rayonumuzda olub. Onun rayonumuzun ildən ilə deməli təhsilin səviyyəsi yüksəlir. Prezident təqaüdçüləri rayonumuzdadır. Qızıl medal alanlardan rayonumuzda var. Bu illər bizim bir məktəbimizdən iki nəfər prezident təqaüdünə layiq olan şagirdimiz olub. Bütün məktəblərimizin hamısında təlim, tərbiyənin keyfiyyətinə xüsusi diqqət verilir. Hörmətli başçımız Nazim müəllimin qayğısı diqqəti nəticəsində məktəblər həmi prezidentimizin qayğısı, yerdə icra hakimiyyətinin başçısı Nazim müəllimin qayğısı nəticəsində rayonumuzda sanki təhsildə böyük dönüş olub. Bu il təhsil ili kimi elan olunub. Bizim rayonumuzda da bu öz əks-sədasını tapıb. Hazırda mənim işlədiyim Kürkəndi kənd ümumi orta məktəbində də görürsüz, gözəl, yaraşıqlı, iki mərtəbəli bina, bütün fənlər kabinet üsulu ilə keçirilir. Müəllimlərin hamısı keçirilən diaqnostik qiymətləndirmədən yüksək ballar toplayıblar. Həmi ixtisas üzrə, həmi metodika üzrə yüksək ballar toplayıblar. Bu günləri ballara uyğun olaraq dərslərlə təmin olunurlar. Ümumiyyətlə, baxın, məktəbimizin hər tərəfinə baxın, sanki yaşıllığa bürünüb Kürkəndi kənd ümumi orta məktəbi. Bir sözlə, bu günləri gələn qonaqlarımız da fəxr edir ki, Sabirabadda təhsilə, səhiyyə, mədəniyyətə, sosial mədəni quruculuq işlərinə böyük önəm verilir, böyük diqqət verilir, böyük qayğı verilir. Mən nə qədər desəm rayonumuz haqqında yenə azdır, çünki görülən işlər çoxdur, əhalinin hamısında yüksək əhval ruhiyyələr var, hamımız yumruq kimi hörmətli prezidentimizin ətrafında birləşmişik, hörmətli prezidentimizin, Allah onun canını saxlasın, Mehriban xanımın canını saxlasın, prezidentimizin həyata keçirdiyi daxili və xarici siyasəti biz bəyənirik, dəstəkləyirik, mənfur ermənilər, Allah onların öz bəlasına gətirsin. İnşallah prezidentimizin həyata keçirdiyi daxili və xarici siyasət nəticəsində Qarabağımızda bizim olacaq. Yenə küllü Qarabağın abı həyatı, nərmənazi bayatıdır, bayatı deyən dillərimiz, xari bülbül festivallarımız yenə də Qarabağda ucalacaq, səsi olacaq. Eşq olsun Azərbaycanımıza, yaşasın prezidentimiz, yaşasın Azərbaycan xalqımız. Eşq olsun, eşq olsun, eşq olsun. Diqqətinizə görə minnətdaram, sağ olun.